Heç kim bizim şəhərdə, qaqaş, avtoşluq eləyə bilməz. Polis bizi burada. Yandır görəyə bunu. Şübhəliyi tutukla. Kim dala burada şübhələndirən bizi? Bagajı açmadım deyə orada bəz vaxt deyir. Səsi götür bu aləmi sən öl. Qaç, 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 qaç. Bağlan, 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 bağlan. Aradan cır, aradan cır, qaqaş. Bunu yığmaq lazımdır ya yox. Hətta biraz da arxasını aşağı indirək. Bilmirəm tay burada polis ilişəcək, ilişməyəcək. O bu qəşəkdir. Səviyyə, əlaçı, vur geçsin.